Azərbaycan Ermənistandan yalnız Ağdam rayonu üzrə mina xəritələrini ala bilib. Digər rayonlarda yüz minlərlə mina var. Prezident İlham Əliyev Birləşmiş Millətlər Təşkilatının Sivilizasiyalar Alyansının Ali nümayəndəsi Miguel Ángel Martinosu qəbul edən zaman bu barədə danışıb. Prezident İlham Əliyev ile görüşdə BMT'nin Sivilizasiyalar Alyansının Ali Nümayəndəsi Miguel Ángel Martinos Ağdamda gördüklerini izah etməkdə çətinlik çəkir. Çünki orada baş verənlərin sözlə ifadəsi mümkünsüzdür. Ağdamda bəyanatımda, yekun bəyanatımda dedim ki, mən bir növ qarışıq hisslər keçirirəm. Birincisi, siyasi və peşəkar həyatımda heç vaxt görmədiklərimin şahidi oldum. Heç nə yoxdur, tamamilə dağıntıdır. İnsan kədərlənir ki, 21-ci əsrdə belə bir halın necə şahid olmaq olar. Dövlət başçısı eyni hissləri Ağdama ilk dəfə səfər edəndə özünün keçirdiyini qeyd edib. Vurğulayıb ki, qısa zamanda yenidən qurma işlərinin başlanıldığı Ağdamda hər şey ermənilər tərəfindən dağıdılıb, burada 97 min mina bastırılıb. Only from Armenia we managed to get the mine maps for Ağdam district. Biz Ermənistandan yalnız Ağdam rayonu üzrə mina xəritələrini ala bilmişik. Digər rayonlarda yüz minlərlə mina var. Onlar xəritələri bizə verməkdən imtina edirlər. Və bizdə artıq 100-dən çox ölən və yaralanan oldu. Müharibə başa çatandan sonra minalardan, piyada əleyhinə və tank əleyhinə minalardan 30-a yaxın adam həlak oldu. 100-dən çox mülkü şəxs yaralandı. O cümlədən bu ayın əvvəlində 2 jurnalist həlak oldu. Anti-tank mines, including 2 journalists who died beginning of this month. Prezident İlham Əliyev ermənilərin Qarabağda dağıntı prosesini sistemli və məqsədli şəkildə həyata keçirdiyini də deyib. Dağıdılmış mənzərə hər yerdə, Cəbrayılda da, Füzulidə də, Zəngilanda da, Qubadlıda da eynidir. Now we need to clean it from mines and also in parallel. Biz indi onları minalardan təmizləməli, həmçinin paralel olaraq yenidən qurmaya başlamalıyıq. Biz artıq bütün səylərimizi toplamışıq, bütün resurslarımızı səfərbər etmişik. Böyük infrastruktur layihələrinə artıq başlanıb. Sizə bəlkə də bununla bağlı məlumat verilib. Biz onları yenidən quracağıq və düşünürəm ki, bu miqyasda dağıntıdan inkişafa, insanlar üçün layiqli yaşayış standartlarına doğru dünyada nadir təcrübə nümayiş etdirəcəyik. To development, to very decent living standards for people. Qonaq da azad olunan ərazilərdə həyata keçirilən dinamik proseslərin ona böyük qürur hissi verdiyini qeyd edib.